qalmadılar. İndi bu vaxtımızda da istifadə gözləyirik. Belə. Kimə lazımdırsa onu buraxın. Humanistiyyə eləyək, insandır. Onu buraxın, aparaq. Buraxın maşınla aparaq da, ki. Təcrü yardım olmadı. Düşüncədəydin işim yoxdur. Kimə təcili yardım lazım? Sonra. Qaç görüm qaç düşdü. Hər şey qaydasındadır. Dedim hər şey qaydasındadır. Bu zərbələri kimə vursaydılar ölər. Mənə qabırğamı başımı təpiklər. Özə bax həmin adam burdadır. Hansıdır adam burdadır? Mülki Cemli nəfəri dizi ilə vurdu sındırdı. Mülki Cemli Rus əsgərləri bu qədər döyməmişdi. Bunlar vəhşi. Mənə ayaq sındırdılar bunlar. Bunlar məni sındırdılar. Bunlar erməni qədər pisdilər. Ambulans gəlmədi. Sonra avtobuslar dayanmışdı, yaxınlaşdıq. Sevinç Vaqif qızını, Ülviyə Əlini, Nərgiz Absalamovanı, bir də bir qızı. O, hamısını tutdular, yenə bastılar. Birisi avtobusa döyəcəyə də məndə yıxıldılar. Amma məni qaldırana qədər yubanırdılar, onlar da getmək istəyirlər deyə. Onlar getdilər, mən qaldım, məni aparmadılar. Ondan sonra düşdük, bunların dalınca. Jurnalistləri avtobusun içində döyüblər, söyüblər. Gərək ölüm olsun! Gərək ölüm olsun! Bu qədər deyək! Bu qədər bir şəhətdir! Gəl bana! Təcili yardım çağırın, polislər çağırın, siz çağırın. Biz təcili yardım çağırırıq. Bura polis qüvvələri cəlb edirlər. Adam ölü. İçin yardım.
Gördüyünüz kimi içəridə xəstə var və xəstə çox pis vəziyyətdədir, ölüm ayağındadır. Şərəfin olsa səhərdən sən şərəfsiz. Sənə eyni! Sənə şərəfsizsən. Sənə cürəndirsən. Ondan oturub görməyəcəm. Baxarsan. Nə yardı istəyirsən, nə cəmatı təhdib edirsən sən? Adam olsun! Adam öldürmək istəyirlər. Kimsə razı olmaq istəyirlər. Kimsə razı olmaq istəyirlər. Adam öldürmək istəyirlər. 3 həftə, 3 gün bundan qədər adam əməliyyat olmuq. Adam öldürmək istəyirlər. Jurnalistə nə görə təzyiq göstərsiniz? Bu əməkdaşlarımızı öyrətmirsiniz. Gəlin o artıq. Dağın başında saxlıqda maşına. Maşın qabağında da polislər gəldi. Mən nə bilim? Gəldi, bir düzdür, niyə ki? Niyə edir sənə, düşməndir. Yadaşıblar. Qabağın da. Nə tərəyən narahat? Qabağın da. Qabırğasın qırsındır. Ağzına bulundu. Sabah partiyasının salatlı nümayəndəsidir. Qara su ver, da qədər. Qara su lazım. Polis nə bir adam? Polis, polis, polis. 800-cü polis. Bay bay yaxsa? Azula bəy. Gəldi, gəldi. Azula bəy. Azula başladı. Başladı, başladı. Düşür aşağı. Da Əzullə bəy Müsavat partiyasının üzvü vəziyyətin ağırlaşdığı üçün təcili tibbi yardım çağırılıblar. Yol verin, yol boşaldın.
Əzizlər. Bu yazdığı sağ maşınla nəfər döyürdülər. Mülkücü polislər. 5 nəfəri döyürdülər. İndi gəldi, indi gəldi. 2 saatdir çağırır. Çəkmişəm, mən onu heç çəkmişəm. Müsavat Partiyasının üzvü Eynullah Abdullayevin vəziyyəti çox pis vəziyyətdədir. Həqiqətən ölümcül haldadır. Qarşında bildiyiniz kimi seçkilərin saxtalaşdırılması ilə bağlı aksiya keçirirdilər və ona görə çevik cəlb olundu və onları aksiya iştirakçılarını məcburi şəkildə maşınlara mindirərək apardılar. Lökbatan və digər çöllü olan ərazilərdə düşürdülər və hal-hazırda birinin yanındayıq və Müsavat Partisinin üzvlərindən biri Eynullah Abdullayevin vəziyyəti çox pis haldadır, ölümcül haldadır. Oh!
qoruyor. Bir-biriniz qoruyor. Bak oğlum, keç yolda. Keç yolda. Yol verin, yol verin. Yol ver, yol ver. Atla bu. Gel. Sen git. Yola savaşı. Sen dokuz o. Yol verin, kaşeli yol verin. Yol Thank you.